Gecə mübarək Ramazan ayının 23-cü gecəsidir və 3 gecə əhyə saxlamışıq. Bu 3-cü gecə Qədir gecəsinə ehtimal, ən çox ehtimal olunan gecədir. 3 gecənin içində 23-cü gecə Qədir gecəsinə ən çox ehtimal olunan gecədir. Bu gecə bağışlanmaq və mərhəmət gecəsidir. Bir insan ki, Allaha tərəf getmək istəyir, o insan birinci addım olaraq tövbədən başlamalıdır. Allaha tərəf getmək istəyən insanın atacağı ilk addım tövbədir. Tövbəsiz bu yolu başlamaq olmaz. Tövbə bu yolun başlanğıcıdır, ilk addımıdır. Tövbə qayıtmaq deməkdir, qayıdış deməkdir. Yəni bir insan səhv getdiyini anlayırsa, dayanıb qayıdırsa, buna deyirlər tövbə. Ələl-əsəlamın Kumeyl duasında bir cümlə var, bir kəlmə var daha doğrusu. Allaha müraciət eləyir, deyir, Ya səri ər-rıza. Deyir, ey tez razı olan Allah, ey tez razı olan. Allah tez razı qalır insandan, çox çətinə salmır məsələni. Və kimdənsə Allah razıdırsa, o ən xoşbəxt insandır. Ən yüksək məqamlardan biri budur ki, Allah bizdən razı olsun. Biz bəzi duaları deyirik, amma mənasına varmırıq. Tez-tez bir-birimizə deyirik, Allah səndən razı olsun. Bu çox böyük bir duadır. Bir adamdan Allah razıdırsa, o çox böyük adamdır. Çox gözəl bir haldır ki, Allah insandan razı olsun. Bu razılığı necə qazanmaq olar? Razılığı birinci, ilk olaraq bağışlanmaqla. Yəni, bağışlanmaq o demək deyil, Allah məndən razıdır. Ola bilər, Allah bizi bağışlasın, amma o demək deyil, indi bizdən razıdır. Razılıq əldə eləməyin yolunun ilk addımı bağışlanmaqdır. Dualarda var, Allahümmə in ləm tərzə anni, fə'fu anni. Əgər məndən razı deyilsənsə də, heç olmasa məni bağışla. Biz biri bizə pislik eləyir, ola bilər biz onu bağışlayaq, amma bu o demək deyil, biz ondan razıyıq. Razılıq qazanmaq sonraki mərhələdir. Razılıq Allahla dostluqdur, Allahla dost olmaqdır. Allahla dost olasan ki, o səndən razı qalsın. Amma birinci addım budur ki, Allah bizi bağışlasın və bu gecə vədə verib Allah, söz verib bizə. O əzəmətdə Allah bizə söz verib ki, mən sizi bağışlayacam bu gecə. Bu gecə Allahın vədəsi gerçəkləşəcək inşallah. Və bu da balaca bir şey deyil. Bağışlanan cəhənnəmdən nicat tapır. Fəmən zuhsihə ənin nar və dəxələl. Dəxələl cənnə fəqət faz. Quran buyurur ki, bir adam ki, cəhənnəmdən qutardı və cənnətə daxil oldu, o xoşbəxt adamdır. Bağışlanan adam xoşbəxt adamdır. Çünki cəhənnəm çox qorxulu, dəhşətli əzabdır. O elə bir əzabdır ki, hədisdə var, bütün peyğəmbərlər cəhənnəmin odunun qarşısında qiyamətdə diz üstə oturub, vay canım deyəcəklər. Peyğəmbərlərin fəryadı uzalacaq cəhənnəmi gördüyü də. Allah razılığını qazanmaq üçün yol tövbədən başlayır. Tövbə günahların bağışlanmasıdır və Allah birini bağışladısa, bu çox böyük bir hadisədir. Biz elə bilməyək, günah elədi, keçdi getdi. Biz günah elədiksə, aləmin nizamına təsir qoyur bizim günahımız. Bizim bir əməlimiz varlıq aləminin nizamında təsir qoyur. O qədər mühümdir insanın əməlləri. Quran buyurur, Zəhərəl fəsadı fil bərri vəl bəhr bimə kəsəbət əydin nas. Buyurur ki, günahlara görə, insanların günahına görə. Fəsad zahir oldu dənizdə, quruda. Yəni təbiətə təsir qoyur bizim günahlarımız. Təbiətə təsir qoyur. Bir dənə əməl eləyə bilərik ki, üzümüz cəhənnəmə tərəf olar.
Bir günah eləyə bilərik. Hədisdə var, bəndə bəzən bir günah eləyir, Allah deyir, izzətimə and olsun, səni bağışlamayacağım. Bu sözün mənası nədir? Bu sözün mənası budur ki, yəni tövbə eləmək imkanı verməyəcəm sənə. Biz ki, bugün burada oturmuşuq, arxain deyə bilərik ki, biz o adamlardan deyilik. Çünki deyir, səni bağışlamayacağım, yəni imkan verməyəcəm qapıma gələsən. Amma bizə Allaha şükür ki, bu gecə imkan verib. Biz gəlmişiksə, gəlmək bağışlanmaq deməkdir. Bu gecə heç kəs ümitsiz olmasın. Ən pis şey bu gecə ümitsizlikdir. Ən bədbəxt adam buyurur o adamdır ki, bu gecənin namazını qıla, başını qaldıra, şəkk eləyə ki, Allah məni bağışla deyə yox. Bu gecə bağışlanmağa şübhə yoxdur. İnsan şübhəyə düşməyə ki, görəsən bağışlanacam ya yox. Amma bağışlanmaq böyük hadisədir. Bir də görürsən ki, bir insanın əməli nəslinin müqəddəratına təsir qoyur, övladlarına təsir qoyur. Bir yetimə zülm eləyir, uşaqları yetim qalır, onun uşağına zülm eləyirlər. Quranda ayə var, Xızır əleyhissalam Həzrəti Musaya deyir ki, gəl bu uçmuş hasarı tikək, bu uçub. Tikək bunu, keçək gedək. Musa soruşur ki, nəyə görə? Deyir, bu, burada bir yetim uşaq yaşayır, atası salih adam idi. O hasarın altında xəzinə bastırmışdı uşağı üçün. İndi uşaq balacadır, bilmir, vəsiyyət eləyib ona. Amma böyüyəndə o xəzinəni çıxartmalıdır. Biz gərək onu qorumaq üçün o xəzinəni, gərək bu hasarı tikək ki, o üzə çıxmasın. Allah iki peyğəmbərini göndərir ki, bənnalıq eləyirlər. Bir salih adamın övladına xeyir çatdırmaq üçün. Bir əməl olur görürsən, nəslinə insanın təsir qoyur, övladlarına təsir qoyur. Günah elə belə məsələ deyir, elədim keçdi. Bir əməl bugün eləyirsənsə, neçə dənə, neçə il sonra müqəddəratıva təsir qoyur. Nə müsibət başımıza gəlirsə, günahlarımıza görə gəlir. Bütün müsibətlər, maddi qıtlıq, maddi sıxıntı, Quran buyurur ki, şəhərin əhalisi günah eləməsəydi göylərdən bərəkət yağdırardı. Ruzunun bərəkətinin çəkilməsi hamısı insanların günahlarının nəticəsidir. Günah bizim salih əməllərimizi məhv eləyir. İnsan zəhmət çəkir, bir ay oruç tutur, gecə oyaq qalır, neçə dənə günahla görürsən ki, o savablarını əldən verir. Eşitmişsiniz, Peyğəmbər buyurdu, kim bir dənə təsbihat desə, Subhanallah və əlhamdülillah və la ilahə illallah və Allahu əkbər, Allah cənnətdə bir ağac bağışlayar ona. Əlbəttə ağac deyəndə bizim bu ağaclar nəzərdə tutulmur. Cənnətin neyməti dünya ilə tam fərqli bir şeydir. Sadəcə bu sözləri deyirlər ki, biz başa düşək. Bir nəfər dedi, nə çox ağacımız var cənnətdə. Peyğəmbər buyurdu ki, ağacınız çoxdur, amma od göndərib yandırmasınız. Buradan əməl eləyib, buradan günah eləyib, hədər eləmə söz. Savab yığmaq asandır, onu qorumaq çətindir. Onu kişi adamı o adamdır ki, ölənə qədər bu orucluğun savabını qoruyub saxlaya bilsin. Bu zəhmətdir. İndi ay çıxacaq, Şəvval ayı, təzdən başlanacaq, şeytan gələcək və bir-bir Allah eləməsin, bəzi insanların yığdıqlarını əlindən almağa başlayacaq. Diqqətli olmaq lazımdır. Günah müflis eləyir insanı. Qiyamət günü insanlar var, dilənsidir. Savab dilənirlər. O insanlar ki, günahları ilə savablarını əldən verdilər. Xarab elədilər. Cəmaatın haqqını tapdaladılar. İnsanların haqqını tapdalasın. Buyurur, nə qədər dua elə Allah buyurur ki, Allahın lənəti olsun sənə. Çünki insanların haqqı sənin boynundadır. Günah bu qədər pis bir şeydir. Günah səbəb olur ki, biz dua eləyək, Allah qəbul eləməsin. Musa əleyhissalam buyurur ki, yazılır ki, Musa əleyhissalam bir nəfərin yanından keçir, görür səcdədədir, dua eləyir. Gedir harasa, qayıdır, gəlir, görür bu hələ səcdədən qalxmayıb. Allaha deyir, ilahi bu məndən istəsəydi, mən verərdim. Allah buyurur ki, and olsun izzətimə, o qədər səcdə eləsin ki, boynu qırılsın, onun hazətini verməyəcəm. Çünki o mənim istəmədiyim şeylərdən əl çəkməyib və mənim istədiyim şeylərə üz gətirməyib. Tövbə eləməyib duaya başlayıb. Ona görə deyirlər, duadan qabaq yaxşıdır ki, adam əstəğfirullah deyə duaya daxil ola. Çünki günah bir hasardır, qoymur günah, dua qalxsın Allahın dərgahına. Duaları həbs eləyir günahlar. Duaları həbs eləyir, zindana salır. Günah belə bir şeydir ki, moizə təsir eləmir. İmam Hüseyn ağanın adını siz eşidirsiniz, adını eşidirsiniz, gözünüzdən yaş axır.
Min il keçib biz Azərbaycanda yaşayırıq. İmam Hüseyn Kərbəladadır. Aşurada elə bil ən əziz adamımız dünyadan köçüb. Onun barəsində mənim kimi naqis bir adam danışır, siz təsirlənirsiniz. Amma İmam Hüseyn özü danışırdı Kərbəlada. O qoşuna baxırdı, danışırdı, möcüzə eləyirdi. Təsir qoymurdu. Ondan sonra imam dedi ki, bilirsiniz niyə mənim sözüm sizə təsir qoymur? O qədər haram yemisiniz, haram tikə qoymur haqq söz sizin qulağınızdan keçsin, sizə təsir qoysun. Günah belə bir şeydir. Haram bir yerə gətirir ki, peyğəmbər də gəlir, danışır, insanlara təsir qoymur. Möcüzənin insana təsiri olmur. Nəsihətin insana təsiri olmur. Günah səbəb olur ki, insan ölümdə, ölüm vaxtında çətinliklə üzləşsin. Ölüm biri var asan ola, biri var çətin ola. Çətinliyi nədəndir? Çətinliyi günahlardandır. Bir oğul can verirdi, Peyğəmbər gəldi onun başının üstünə. Peyğəmbər də ancaq işi bu idi ki, insanlara nicat versin. Axır ana qədər çalışırdı ki, əlindən tutsun. Gəldi, gördü ki, bu oğlan pis vəziyyətdədir. Can verir, amma dili tutulub kəlmə-i şəhadət deyə bilmir. La ilahe illallah deyə bilmir. Dili tutulub tərpənmir. Rəngi qaçıb, özündə deyil. Peyğəmbər gördü ki, bu deyəsən imansız dünyadan köçəcək. Belə getsə. Dedi, bu oğlanın nə günahı var? Axtardı, araşdırdı, dedi, bunun anası var, dedi, bəli. Olmaya anası ondan narazıdır, dedi, bilmirik. Anasını çağırdı. Ana, oğlundan narazılığım var, dedi, bəli, ya Rəsulallah, mən onu halal eləməyəcəm. O mənə əl qaldırıb. O məni əziyyət eləyib, ürəyimi sındırıb, mən onu bağışlamayacağım. Peyğəmbər xahiş elədi ki, bağışda övladı, ana keçmədi. Dedi, bir od gətirin. Dəmiri qızdırdılar, odu gətirdilər, uşağa yaxınlaşdıranda ananın ürəyi dözmədi. Ürəyi dözmədi, dedi, ya Rəsulallah, bağışladım, razı deyiləm mənim balam yansın. Odda yanmasına razı deyiləm. Mən halal elədim, halal elədim deyən kimi oğlanın dili açıldı, şəhadətin dedi və xoş halda dünyasını dəyişdi. O günah gəlib axır gündə təsir qoyur, axır saatda təsir qoyur, axır məqamda gəlir, yolu bağlayır insana. Və bəzən də olur ki, insan tövbə eləmək imkanı tapmır. Bir ömür namaz qılan adamlar olub, Allah eləməsin, kafir halda dünyadan köçüb. Mən bunu sizə neçə dəfə danışmışam. Bir Quran müəllimi barədə danışırlar, Allah göstərməsin. Deyib, bir ömür cəmaata Quran öyrədirdi, Quran tədris eləyirdi, can verirdi. Dedilər, bu Quran müəlliminin başının üstündə Quran oxuyaq, bəlkə bu rahat can versin. Quran səsini eşidəndə deyir, dedi ki, o səsdən acığım gəlir, onu mənim başımın üstündə oxumayın. O səsdən xoşum gəlmir. Və bu halda da dünyadan köçdü.